Hər vaxtınız xeyir olsun dostlar. Sizə bir airdrop haqqında məlumat vermək istəyərdim. Daha ətraflı məlumat üçün xəbərə daxil olan. Öncedən satış qaydaları, yəni 2 milyon yarım EON-un əvvəlcədən satış 3 mərhələyə bölünür. Yəni toplam 2 milyon yarım EON-u satışa buraxılır. Hər mərhələ 5 gün davam edir. Yəni airdrop 15 gün müddətinə istifadə oluna bilər. Yəni 15 gündən 10 günə kimi 1 BNB qarşılığında, məsələn, indi 300-350 dollar qarşılığında 1200 ETH alacaqsınız. İkinci mərhələdə 10 gündən 5 günə kimi 1100, 5 gündən airdrop tarixinə kimi 1 BNB qarşılığında 1000 ETH alacaqsınız. Yəni əlində pulu olanlar bundan istifadə edirlər. Yəni əlində pulu olanlar, yəni airdroplar haqqında məlumatları çox olan insanlar olur. Yəni istifadə edirlər. Amma biz ə, mən ancaq burada pulla heç bir şey paylaşmamışam. Ancaq pulsuz airdroplar paylaşıram içə. Yəni durduğunuz yerdə, nə bilim, belə istifadə etdiyiniz yerdə, əziyyət çəkdiyiniz yerlərdə, yəni telefonla əlaqadan yaxşı qazana biləcəyiniz şeylər paylaşıram. Yəni heç nədan. Burada ə, 300 dollara nisbətən 1 milyon EAV hava damlası da, yəni airdropdur, pulsuz. Yəni siz də bundan ə, 15 günə 10 günə kimi daxil olsanız 10 EAV alacaqsınız. 10 gündən 5 günə kimi 8 EAV. Yəni 5 gündən airdrop tarana kimi 6 EAV alacaqsınız. Yarıya kimi düşəcək, yəni 5 gün qalmış. Hı. bunu trust wallet hesabınızda, yəni əlavə eləməyinizin adı yazılır. Yəni burada lap aşağıda yazılan müqavilə ünvanının daxil olursuz ordan həmin müqavilə ünvanını köçürdürsüz. Trust wallet hesabınızda BSC əlavə eləyib dekomozu 18 eləyirsiz, VSC yazırsınız, EA yazırsınız, aktiv eləyirsiz. Yəni elə məsələdir, yəni hesabınıza düşəcək binans edə indi listələnəcəyi söhbəti gedir. Oçexdə listələnəcə. 5 iyul tarixində binans edə oçexdə siyahı ya birbaşa listələnəcək, ya da ki Abadzdan 5 gün qalmış binans özü tweet atacaq, nə bilim, nəsə deyəcək. Necə Bil bilinəcək ondan sonra. Ya da ki bu siyahını aero drop tarandan sonra diləcək, ondan sonra haçansada listlənəcək. Yəni burada indi həmin sayta girib siz özünüz də ətraflı məlumat ala bilərsiniz. Burada Telegram kanalları da olmalıdır. Telegram kanalları da olur, Twitter kanalları da olur. Da aşağıda yazılıb Twitter kanalı, sosial bağlantılar. Twitterə daxil olanda Twitter bağlantıları, Telegrama Telegram bağlantıları. Yəni mən burdan airdropdan ödəniş almışam deyənə sizlə paylaşmaq istəyirəm. Yəni heç nədan əlinizdə nəsə olur, qiyməti qalxırsa, sizə xeyri çox olur. Məhz artıq Telegram kanalımda və YouTube kanalımda link qoyacağam. Həmin link vasitəsilə siz airdropdan istifadə edəcəksiniz. İndi məndə bu linki mən öz referral kodumu burada qoymuşam deyənə bir fikr verməyin. Burada çoxdur link, fikr verməyin daxil olursuz turist otele hesabınıza. Zaten bir cüzdanım var, davam edirsiniz. Üzr istəyirəm 1 dəqiqə. Bu mənim turist otele hesablarımdır. Yəni çoxdur. Hesabınızı daxil olandan sonra hesabınıza daxil olunddan sonra dap bölməsinə daxil olursuz daps və DAP yuxarıda həmin bıraqdığım linki linki deyəndə linki də azən edim. Hə, siz bıraq fikir verməyin. həmin Telegramda bıraqdığım linki, yəni linkdə də yazılıb eaqoyun.one həmin linki kopyya edirsiniz, burda axtarırsınız. axtarandan sonra yuxarıda Ethereum şəklində smart chain edirsiniz. Yəni eləməməlidir olar. Yəni bunu Lap Ethereum media indi bu dəqiqə. Əliyəndən sonra Join Airdrop yazısına daxil olursunuz. Burda daxil olandan sonra təzədən X işarəsinə basıb çıxırsınız. Çıxandan sonra cüzdan bölməsindən daxil olursunuz. Burda Smethchain adresini kopyalayırsınız. Yəni Lap axtarışda Tapaq BNB yazırsınız. İki dənə işarə gəlir. Sarı qara. Qarıya daxil olursunuz. Burda kopyala yazılıb. Kopyalayıb basırsınız. Təzədən daps bölməsinə daxil olursunuz. Və axırınıza bəcirdiyiniz link burda qalır. EA coin. Əgər fikir verirsiniz, EA coin qalıbsa, EA coinə daxil olursunuz. Daxil olandan sonra bax burda BSC adresinizi yazırsınız. Claim EO daxil oldunuz. Daxil olandan sonra sizə birbaşa 10 EO token verdilər. Yəni burada vitraf bölməsinə indi bu dəqiqə basaq. Bax yazıldı. Yox niyə? 100 EA alato vitraf. Yəni 100 EA lazımdı ki, siz göndərasınız. Yəni mən bunu feç yollarla həll eləmişəm. Yəni özüm özümə mənim referalım zalım yoxdur. Nəbəlim, Telegram adresimdə o qədər insan yoxdur, YouTube-da yoxdur. Onu baxmayaraq mən Çox yerlərdə, çox sistemlərdə fetch yollar tapıram, göndərim edirəm. Yəni burada fetch yolu mən başa salmaq istəmirəm, yəni belə biz çıxmasın. Yəni çox şey paylaşıldıqca, 6 şey üstlü dəyilir də, yəni ona görə mən paylaşmıram. Yəni istəyən olsa, məsəl üçün WhatsApp nömrəmi bıraxacam orada, Telegram adresimi bıraxacam. O yollardan mənnə əlaqə saxlaya bilərsiz. Ola bilsin ki, YouTube-a mən o qədər də çox girmirəm. Amma video paylaşıramca, yəni izləyici marcsın o bu. Məsəl üçün heç rəferalı olmayanlar, məsələn indi belə baxıram ki, çoxusu da rəferalı olmayacaq. Mənnə əlaqə saxlayar, mənə Telegram-da yazar. Telegram-da özü də çox da baxanmıram, çünki Telegram-da 400, 500, nə bilirəm, 1000 dənə saytlar, zətdər izləyirəm də, yəni məlumatlar alıram. Ə, rahat yolu ancaq WhatsApp-dır. WhatsApp-la və ya Telegram-da danışa bilədiyiniz, məmurab. Yəni belə bir şey. Yəni bunun, a, burada bir də link yazılıb. Link yazılan yerdə də basıb saxlayandan sonra babını beləncə işarə edirsiniz. H-nın solunda, dördün də sağında. Edəndən sonra kopyala sözünə basırsınız və ya ingilis tərində copy sözü yazılır kopyalayırsınız. Elə-belə mən kimi də, yəni WhatsApp-da kiməsə göndərirsiniz ki, referal kodunuz kimdəsə qalsın. Mən görürsüz, bax burada nə qədər kodlar var. Öz referal kodlarımdır, özüm girirəm WhatsApp-dan, GetContact-da elə-belə şeydə, yəni çoxsuz bilir. Yəni burada öz kodumdan istifadə edirəm özüm. Yəni istifadə elədiklərimi də burada paylaşmıram. Yəni kiməsə, məsələn, növbəti şəxsdə zətfə söhbət eləyə bilərəm o barədə. Hə, məsəl üçün airdrop haqqında bu qədər. Yəni uğurlar. Mən bu airdrop-dan yenə də deyirəm ki, yəni 200 EO ödəni almışam. Yəni, toplam arzı da 100 milyon EO 10 milyondur. Qiyməti də yaxşı ola bilər. Yəni Binance-də də indi listələnsə, baxım çox yaxşı yerlərə gedib çıxa bilər. Yəni airdrop haqqında bu qədər. Uğurlar. Nəsə bir sualı maraq olanlar YouTube kanalında fikir də yaza bilər, Telegram kanalında fikrini bölüşə bilər. Əlaqə də saxlaya bilər. Uğurlar.